Rusiyanın tanınmış rejissoru Oleg Shomelin Biz Hamımız Uşaqlıq Ölkəsindən istənədli filmi Bakı məktəblərindən birinin kinozalında məktəblərin Danışan Məktub filminə baxması səhnəsi ilə başlayır. 30 il bundan əvvəl lentə alınan bu film müharibə və qabardılmayan xeyirxahlıq haqqındadır. Filmin qəhrəmanı Rüstəm adlı oğlan müharibədən qayıtmayan atasının səsi olan qramofon valını tapır. Amma təsadüfən val körlanır. Bunu bilən qonşuda yaşayan Validə adlı qız bu valı bərpa etmək üçün köməyə gəlir. O vaxt heç kəs bilmirdi ki, həmin rolu ifa edən qız gələcəkdə ölkəmizin və insanların həyatında xüsusi rol oynayacaq. Bu rolun ifaçısı Azərbaycanın birinci xanımı Mehriban Əliyeva olub. Danışan Məktub filminin rejissoru Sona Əlibəyeva filmin çəkilişlərini xatırlayaraq əsas qəhrəmanların peşəkar aktyor olmadıqlarını bildirir və Mehriban Əliyevanın çəkiliş zamanı bütün tapşırıqları sevinclə yerinə yetirdiyini, bu balaca qızın o vaxtdan xeyirxahlığı ilə fərqləndiyini qeyd edir. Filmin qəhrəmanlarından biri olan Canpulat Tuayev filmdə bu valın necə korlanmasından danışaraq köməyin gözlənilmədən validədən gəldiyini bildirir. Digərinin faciəsini öz faciəsi kimi qəbul edən validə dərhal fəaliyyətə başlayır. O vaxt heç kəs bilmirdi ki, həyat elə gətirəcək ki, balaca Mehribanın insanları öz faciəsi ilə tək üz-üzə qoymamaq arzusu onun həyat prinsipi olacaq.